Anayla mən özüm görüntülü bağlantı yaradıram. Bəli, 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 bəli. Yığın Rasimlə bağlı, İranla bağlantımız yaranır. Samirə, mənə öncə hüquqşünası ver. Araşdırmalar onunla birlikdə olmuşdum. Çox maraqlıdır. Düzdür, mənim bütün ümidlərim hal-hazırda Biləsuvardakı bu araşdırmada da, axtarışdadır. Mən buradan da bilmirəm indi Kənan nə qədər doğru demişdi. Mən buradan su idarəsinin məsul şəxslərinə deyirəm ki, lütfən yardım edin, lütfən kömək edin. Görürsünüz ki, qarış-qarış axtarılır, yəni yardım etmək lazımdır. 64 gündür ki, 11 yaşlı bir uşaq yoxdur, artıq bugün onun doğum günüdür. Bu doğum günündə Aygülə xoş bir xəbəri mən vermək istəyirəm. Mənim öz telefonumu ver, Aygünlə bağlantı yaradım. Şahin, Şəlalə ilə bağlı. Bax, Şəlalə, mən sənə söz verirəm. Əgər sən bura kimisə şantaj eləmək üçün mikrofonu götür. Kimisə, kiməsə, sabah mən sənə zəng eləyəndə mən yoxam, gəlmirəm deyəcəksənsə, heç... Elə bir şey yoxdur. Sonuna qədər burada olasın. Yox, sonuna qədər burada olasın. Sonuna qədər bütün faktları... O yeri də məhv edəcəm. Burada hamının qarşısında deyirəm. Yəni, sizin bilmədiyiniz, görmədiyiniz çox şeylər var. Mənim bilmədiyim şey deyə bilmərəm. Yoxdur mənim bilmədiyim. Mən siz zamanınızda burada... Şahin, zəhmət olmasa deyin, telefona cavab versin Aygül. Bəli, kimsə yığsınlar mənim nömrəmi. Bir dənə, xan, necə? Nəni ilə baba hara yoxa çıxdı? Nənə ilə baba dedi, gedirəm, uşağı gətirəm. Görün ki, ananı istəmir. Hə, uşağı gətirməyin. İnşallah. Bir dənə Şəlalənin xatırlatmasını verin o bağlantı yaranana qədər. Şəlalə gülür. Hə, gülür. Bu balaca körpəni gətiriblər ki, uşaq evinə qoyum. Heç kəs inanmaz. Niyə? Çünki kim bu gözəllikdə balanı aparıb uşaq evinə qoyar? Kim? Kimsə qoya bilər? Şəlalə, neçə yaşım var? 34. Bu uşağı uşaq evinə qoymaq üçün sən gətirmişsən, düzdür mü? Qızım, həyat yoldaşın hanı? Bilmirəm, baxmırıb sən. Necə? Baxmırıb sən. Yox, sən rəsmi ailəlisən. Yox, boşanmışam. Neçə ildir boşanmışsın? Neçə aydır daha doğrusu? Bir il var. Uşağın neçə yaşı var? Bir yaş, bir aylıq. Yəni, o hamilə, sənin hamilə olduğunu bilirdi də? Bəli, uşağım 3 aylıq idi, mən ondan boşandım. Doğru söylə, rəsmi nikahım var idi. Bəli. Atan, anan, haradadır onun? Yoxdur. Sən ata-anan yoxdur? Bir atam var idi, orada rəhmətə gedim. Bəs ana? Anam da yoxdur. Necə yoxdur? Atılmırsan, bəlkə? Hə. Yəni, səni... Mənə öcək birbirim saxlayıb, o da rəhmətə gedim. Ananın kimiyim bilmirsən? Yox. Təy göstərilər. Mənə vaxtı eləvcə... Dilim yadım qatdalanı sudurğa keçirdirmişəm. Onun üçün... Sonra malicəyə dolmuşam, düzəlmişəm. Ona görə. Sən xəstə olduğuna görə anan atır. Neçə aylığında, neçə yaşında? Elə bir ki, üç aylığımda atıb, həkimlər deyib ki, o vaxtı da, yəni bu düzələndir. Amma üç yaşıma qədər malicə olunub, düzəlmişəm. İki balam bitirmişəm. İki balanı itirmişsən, bu sənin üçüncü balanı. Yox, dördüncü. Dördüncü. O birisi hanım? O birisi atasındadır. Nə vermir, nə göstərir. Neçə yaşı var? Yeddincindədir. Bir kişiyle ailəli olmuşsan da, bundan iki uşağını itirmişsən. İki uşağım qalıbdır. Qalıbdır. Və sən indi o uşaqlardan birini yaxşı atada. Sən niyə bunu uşaq evinə deyirsən qoyum? Elə verim atasına da. Atası qəbul eləmir. Aysunun atasısan mı?
Bəli, bəli, Aykın atasıyam. Sənin uşağını uşaq evinə qoymaq üçün xanımın gətirib sən axtarır ama. Xeyr, xanım, mən izazı vermirəm, xoşqadam xanım. Mən izazı vermirəm. Sizə demir mi? Siz deyir axı, siz baxmaq istəmirsiniz uşağınıza. Xeyr, xeyr, o mənə elə bir söz atdı neyim, xoşqadam xanım. Yalan mı danışır? Bəli, bəli, yalan danışır. Xacıya xoşqadam xanım. Nə danışır? Sizə mən bir söz deyim, sizə bir söz deyim. Bir il, neçə aydır, 5 aydır, 6 aydır o bu evdən götürüb uşağı çıxıb gedib, hər ikisini çıxıb gedib. Hətta özü qayıdıb mənə deyib ki, mən öz oğlumdan, ümiddən imtina edirəm. Şəlalə, mənə deyirsən ki, mən anasız yaşamışam. Zülüm çəkmirsən, düzdür? Xoşqadam xanım, mən anasız necə yaşamışam? Mənim anam var, anam da var, bacılarım da var. Amma heç kim mənə qəbul eləmir. Mənim rəhmətli papam rəhmətə gedəndən sonra heç kim mənə qəbul eləmədi. Gördüyünüz Şəlalə idi. Bu arada İranla bağlantını qurdunuz mu? Samirə, öz telefondan yığıb verə bilərmisən? Mən Şahini gözləmək üçün vaxtımı itirmək istəmirəm. Deməli, Şəlalə, bir kərə bir saçını belə aç səni görüm. Oldum. Görmək istəyirəm. Hey. Çox fərqli olur. Baxsam, göstərməsəz ki, insan inanmaz kimi eyni insandır. Hə. Bircə dənə sual verim, amma mənə tam səmimidir. Buyurun. Burada sən üzr istəyirəm tamaşaçılardan, hamiləsən və mən sənin bu hamiləliyinlə bağlı araşdırma başlatmışdım ki, uşaq hanı. Həqiqətən hamilə idinmi orada? Bəli. Niyə məni aldadırdın onda? Öz yoldaşımdan hamiləyim. Bilirəm, amma niyə məni aldadırdın? Məcbur idim. Niyə sən mənə hamilə olduğunu dandın? Niyə? Çünki orada deyəməz. Uşağı nənədin? Rəhmətə gedir. Xoşqədəm xan, çünki o vaxtı məcbur olub yalan danışan insan, biz necə əmin ola bilərik ki, bugünkü gündə oturub nələrisə məcburən yalan danışmayacaq? Yox, yalan danışmayacaq. Mənim sübutlarım hal-hazırda mənim əlimdədir. Yox, uşaqla bağlı... Gətirə bilərsən, mənə təhvil verə bilərsən. Telefonumda. Uşaqla Samirə, telefon ver mənə, sən yıldın. Mən gələndən qarnını soruşmaq istəyirəm. Nəyə görə? Çünki mənə deyilmişdi ki, adını sonra siz özünüz çəkərsiz. Şəlalənin bu hansı nömrədir? Qadın xəstəliyi var, qarnı ona görə şişiydi. O var. O uşaqla mən maraqlanmışdım qarnına görə. Hə, nə isə, tamam. Ha. Hə. O yerə qayıtmaq. Telefonumu ver Samirə. Mənim hal-hazırda mənim əlimdə olan sübutlarımı. Şəlalə, uşaq hardadır indi? Uşaq hal-hazırda mənim yanımda. Neçə aydır ki sən baxırsan? 3 aydır. 3 aydır. Özün götürmüsən onu? Özüm götürmüşəm, bəli. Niyə? Çünki özüm ona görə Səbinə ilə bağlantını verin. Mən orada çoxdan çıxmışdım. Hə, qalmırdım, mən bilirdim, qalmırdım. Yox, mən orada qalırdım, işləyirdim. Sonradan dalaşdım, çıxdım oradan, qalmadım. Uşaq sadəcə qaldı bir müddət. Ondan sonra mənə sübutlar gəldi, hər bir şeyim sübutla. Mənim yanımda mənim uşağımı əlinin içində saxlayırdı, amma mən oradan çıxandan sonra mənim uşağım əziyyət verirdi. Uşağımın qolu sındı. Yalandan dedi ki, oradakı uşaqlar edib. Haq sübutda onun necə mənim uşağımın qolu sındırmağına qədər mənim videolarım var. Mənim uşağımı, mənim sənətlərim... Bax, Şəlalə, bir dəqiqə, bir dəqiqə. Elə şeylər yoxdur. Sən o sübutları mənə verəcəksən. Bəli, bəli, telefonumu gətirsinlər. Mən sübutlara baxacam. Amma sən, Şəlalə, mən nə qədər səninlə danışmaq, görüşmək, uşağı oran mən yerləşdirmişdim ilk dəfə. Bəli. Onun məlumat almaq istəsəm də... Sən qaçırdın və deyirdin ki, hətta bizi hədəliyirdin, bizi məhkəməyə hədəliyirdin, bizim yalan danışdığımızı deyirdin. İndi nə baş verdi ki, birdən-birə Şəlalə gəldi, hər şeyi burada etiraf etmək istəyirdin. Çünki birinci bura çıxmışam, mən də ora yönəndən. Onda da birinci bura çıxmışam. Alo, alo, salam əleyküm. Maraqlı bir söz deyək. Salam, salam. Xoş gördük sizi. Olan geçlərdən sonra başlayalım. Yox, biz canlı efirdəyik, məcburuq. İndi sizə suallar verək. Canlı efirdə, canlı bağlantı bağlayacaq. Onu siz ondan görün. Başa düşmədim. Nəyi görəcəksiniz? Ay, bəyəfəndi, xoş gedən Baxşəliyev adı sizlə danışan. Bilirəm, bilirəm. Deyək, canlı verəcəm, canlı. Qasım, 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 qasım
Alo. Yo, səsim, mən Rasim ilə bağlı getdin Xudafərinə həmən yerə. Hansı məlumatı verdilər sənə? Onu deyə bilərsiniz? Bağlantı yarandı mı imişliklə? Biləsi varla. Qoy qapı deyək, qoy gəlməyə, evdə olsun danışın. Müəllim, bizim... Ay qardaş, nə canlı bağlantı yaradacam sizlə? Da canlıdasız da. Görüntülü istəyir. Video görüntü yarada bilmirəm. Video görüntü yarada bilmirəm deyirəm. Başa düşmədim, nə deyir? Deyir, evə çatım deyir. Mən söz verirəm ki, sizi sonra canlı bağlayaram, amma indi suallarıma cavab ver. Siz həmən yerə getdinizmi? Aman Allah, mən neyin irəm? Bir dənə uşaq qarəyindən söhbət gedir. Bu nə taliyədi danışıram? Adam televizyonda verdiyim əmmat nə olacaq? Vallahi. Yaxşı 3 dəqiqə sonra səni yığıram. Ay ay bəyəfəndi, ay ağa, ay nə bilim necə müraciət edim bilmirəm. Mən sizə suallarım var. O suallara Qoy qapı deyək, qoy gəlməyə, evdə olsun danışın. Yaxşı da, ya 10 dəfə dedi. O deyir, cavab verməyəcək suallara, özünü görmək istəyir. Qısa bir ara verək, qısa bir ara verək.